Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Rusiya Prezidenti Vladimir Putin vacib qərarları bəzən ən yaxın adamları ilə də paylaşmır. Yaxın adamları Putinin qərarından plan həyata keçirilərkən xəbər tutur. Ukrayna məsələsində Putinin hansı qərar verəcəyini onun yalnız özü bilir. Mitbuat az xəbər verir ki, bu barədə Türkiyənin Yeni Şəfəq qəzetindəki məqalədə bildirilir. Müəllif Putinin bu davranışına misal olaraq 2014-cü ildə Putin və Erdoğan arasında Ankara'da keçirilən görüş zamanı baş verən hadisəyə diqqət çəkib. Rusiya Avropa Birliyi ilə yaşadığı gərginlikdən sonra Putin qəzəblənib. Putin Avropaya qədərə uzanan Cənub axını layihəsini cırıb ataraq, borunun Türkiyədən keçməsi üçün Erdoğana təklif irəli sürüb. Görüşdə iştirak edən türkiyəli diplomat bildirib ki, Putin təklifi irəli sürərkən ruslar heyrətə gəlib. Çünki hamı belə kritik qərardan o an xəbərdar olub. Hətta Lavrov da həmin vaxt təəccübünü gizlədə bilməmişdi.